Ötən gün axşam saatlarında Xaçmaz rayonuna yağan güclü yağış bir sıra fəsadlar yaradı. Belə ki, güclü yağış nəticəsində yaranan sel suları 150-dən çox evə ziyan vurub, bir neçə ev tamamilə uçulub. Xaçmaz rayon Fövqəladə Hallar Komissiyasına selin fəsadları ilə bağlı 800-ə yaxın müraciət daxil olub. Rayon rəhbərliyi və əlaqədar qurumların nümayəndələri ziyan çəkən sakinlərlə görüşüb, fəsadların aradan qaldırılması üçün müvafiq tapşırıqlar verilib. Güclü yağış həmçinin Xaçmazın elektrik təchizatında da ciddi problemlər yaradıb. Rayon ərazisinin 80%-ində elektrik enerjisinin verilişində məhdudiyyətlər yaranıb. Hazırda bir çox ərazidə enerjinin verilişi bərpa olunub. Bugünə olan 859 qaynar xəttə vətəndaş müraciət olunub. 300-ə yaxın evlərdə sel sularının çıxarılmasından bağlı tədbirlər Xaçmaz Regional Mərkəzinin, Fövqəladə Hallar Nazirliyinin Regional Mərkəzinin əməkdaşlarından bir yerdə həyata keçirilib. Bugünə haradasa dəqiq olmasa da mən sizə təxminən rəqəm deyə bilərəm. 150-yə yaxın vətəndaşın evinə ziyan deyib. Şəhər mərkəzi ilə yanaşı rayonun bir neçə kəndinə, o cümlədən hazırda olduğumuz Qaraçı kəndindən də ciddi ziyan dəyib. Belə ki, hazırda görürsünüz, evləri su basıb, həyətlərə girmək ümumiyyətlə mümkün deyil. Eyni zamanda əkin sahələrinə də müəyyən ziyan müşahidə olunur. Kəndin bələdiyyə sədri Azər Abbasov real açıqlamasında bildirib ki, təkcə Qaraçıda güclü yağış nəticəsində 30 evə ziyan dəyib. Təxminən 30 ev ziyandır. Ziyan çəkib. Demək olar ki, dünəndən bu yana işıq da, elektrik enerjisi də yoxdur. Elektrik enerjisinin olmaması da böyük maniyələr yaradır biz üçün. Çünki bəzi evlərin padvalları sunan doluydu. Hər halda elektrik enerjisi olsaydı, motorlarla zannan suyu çəkib bir təhər nəsə evlərdən bayra vurmaq olardı. Hazırda rayonun əlaqədar təşkilatları selin fəsadlarının aradan qaldırılması üçün səfərbər olunub. Sakinlərin həyətlərinə dolan suyun çəkilməsi üçün həmin ərazilərə texnika cəlb edilib.